Azərbaycan şəxsiyyətinə salam. İlin sonuncu günü olmasına baxmayaraq, növbəti qələbə. Bəli, bunu qələbə asanlıqla adlandırmaq olar. Söhbət nə gedir? Cənub qaz dəhlizinin sonuncu segmenti olan trans-adriatik qaz boru kəməri TAP vasitəsilə Azərbaycandan kommersiyanın məqsədli qazın nəqlinə başlanılıb Avropaya. Bu, həqiqətən də bizim növbəti qələbəmizdir. Burada bəli, müxtəlif terminlər var, bəli, müxtəlif rəqəmlər var. Bütün bunların ətrafında danışmaq və baş çıxarmaq üçün mütləq mütəxəssis rəy lazımdır. Elə ona görə də Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban bugün real intervyudadır. Və İlhamla bu barədə asanlıqla danışmaq olar. Hər vaxtın xeyir. Salam. Xoş gəlmişsən. Çox sağ olun. Və TAP, TANAP, faizlər, kubmetrlər, bilyardlar, bunların hamısı əslində qarşı sənin üçün çox asandır. Bəli. Amma söhbətimizi elə bir formada quraq ki, həqiqətən də biz bilək ki, biz bugündən etibarən nəyi qazanırıq? Çox yaxşı sualdır və tamaşaçıya bəlli, geniş auditoriya üçün, bəlli olması üçün Azərbaycan nə əldə etdi bununla? Azərbaycan, əvvələn onu qeyd edeyim ki, 2020-ci ildə bir Qarabağı özünə qaytarmaqla bir zəfər əldə etmişdi, hərbi zəfəri. Mən deyərdim ki, 2020-ci ilin son nöqtəsini məhz arxa cəhbədə, iqtisadi cəhbədə, bax bununla, Cənub qaz dəhlizi vasitəsilə Azərbaycan qazının Avropaya nəqlinə başlaması ilə nöqtə qoydu. Və bu nöqtə o qədər güclüdür ki, bizim üçün. Bu bir nidaya bərabər, mən deyərdim ki, bunun Azərbaycan üçün əhəmiyyəti var. Və o əhəmiyyət haradan başlayıb, yəni bu bir ilin, iki ilin, bir beş illiyin zəhməti deyil. 1999-cu il iyun ayında Azərbaycan Prezidenti Löndərə Şahdəniz Konsorsiumu demək iştirakçıları və Azərbaycan Dövlət Neft Şirkətinin rəhbərliyi bir raport, hesabat verirlər ki, Cənab Prezident Azərbaycanda kəşfiyyat quyusunun qazılması nəticəsində qaz yatağı aşkarlanıb və əlavə edilir ki, bu çox böyük bir qaz yatağıdır. O zaman 600 milyard kubmetr onun ehtiyatları olduğu bəlli idi. Dediyim o vaxt 6 milyard kubmetrdən bir qədər çox Azərbaycanın öz ehtiyacları vardı. Və o zamanla beyinə gələn, ağla gələn və bunun bu qədər ehtiyatın kommersiya məqsədli investisiya qoyulub işlənməsi böyük bazarlara yol açmasından keçirdi. Böyük bazar deyəndə də ağla gələn ilk şey bu Avropa idi. Ha. Və bir məsələni də qeyd edeyim, insanlar auditoriya bilsin ki, məhz üstündən bir il keçəndən sonra Azərbaycan qaz idxalçısına çevrildi 2000-ci ildə. Çünki əhali artırdı, bizim imkanlar artırdı, sənaye inkişaf etməyə başlayırdı və qaza tələbatımızı həyata keçirtmək üçün biz Rusiyadan qaz idxalçısına çevrildik və üstündən 2 il keçəndən sonra bu qaz həcmlərinin, yəni pik dövrü idxal etdiyimiz qazın 4,5 milyard kubmetrə çat. Şahdəniz bizim həyatımızı çox dəyişdi. 2007-ci il mart ayında Azərbaycan qazı Gürcüstana Şahdəniz vasitəsilə getdi. Ondan öncə Azərbaycan Dövlət Neft Şirkəti öz qazını Gürcüstan bazarına nəql etməyə başladı. 3 iyul 2007-ci ildən Azərbaycan qazı Türkiyə bazarına daxil oldu. Və bu bizim regional bazarda böyük qaz həcmlərinin satışı deməkdir. Və o zamandan biz düşünürdük ki, bəs necə edək Avropaya yol tapaq, Avropaya infrastruktur yaradaq ki, bəs Şahdənizin, çünki Şahdəniz bir layihəsi üzrə cəmi 200 milyard kubmetr qazın hasil edilməsi və bazarlarda satılması nəzərdə tutulurdu. Danışıqlar başlandı. O zaman bizə ümid verən Avropa idi. Çünki Avropanın artıq 5 il idi ki, 2002-ci ildən bir mega layihəsi vardı. O layihə ki, adı Nabucco idi. Bir operadan, çox cingiltili, insanda ruh yaradan
ve hakikaten de belə deyim de qitələrdən qitələrə, dənizlərdən dənizlərə bax belə təlatüm yaradan, çünki o az qala ilkin dövründə Misir qazından tutmuş, İsrail qazından tutmuş, düz Türkmenistan, hətta Özbekistanın adı belə vardı oradaki. O qazı Azərbaycan üzərindən keçməklə, o cümlədən Azərbaycanın qazını aparacaq Avropaya, Avropanın da mərkəzinə, Avstriyadakı Baumgarten xabına. Ümid olduq, beləcə ümidlə yaşadıq, danışıqlar apardıq, sənədlər vardı, imzaladıq, konferanslarda çıxış etdik, bütün bunlara siyasi dəstək verdik. Ancaq siyasi sənəd olaraq, bu daha doğrusu layihə olaraq qaldı. Siyasətdən iqtisadiyyata, kommersiyaya keçidini biz görməliyik. Biz bunu ancaq 2012-ci ildə TANAP layihəsinə imza atmaqla Azərbaycan və Türkiyə hökumətlər arası sazişin imzalanması ilə bir dönüş etdik. Və bu iki strateji müttəfiq tərəfdaş Azərbaycan-Türkiyə Cənub Qaz Dəhlizinin əsasını qoydular. Yəni Xəzər sahilində başlayıb, İtaliyada bitməli idi. Və beləcə 10 ildən sonra Nabucco tarixə qovuşdu, yeni bir infrastruktur gündəmə gəldi, onun müəllifi Azərbaycan idi və Azərbaycana dəstək verən tərəfdaşları idi. Bizim etdiyimiz seçim zaman göstərdi ki, doğru seçim idi. 2013-cü ildə onun kommersiya sazişlərini, yəni qazın alqı satqısı və Azərbaycan hökumətinin investorlara verdiyi qarant qüvvəyə mindi və 2018-ci ildən onun birinci hissəsi, yəni Türkiyəyə çatan hissəsi həyata keçdi. Qaldı əsas o bazar ki, düzdür. O zaman da 2013-də qeyd edilmişdi ki, bunlar 2018-ci ilin sonunda Azərbaycan qazını alacaqlar. Ancaq hamıya bəllidir ki, dünya iqtisadiyyatı o cümlədən istər Yunanistan olsun, İtaliya olsun, o cümlədən Şərqi Avropa ölkələri olsun. Əsasən də 2015-dən sonraki dövrdə belə görünməmiş təlatümlər yaşadılar. İstər işsizliyin səviyyəsinə görə, istər xarici borcun ümumi daxili məhsula olan nisbətinə görə, istər sonradan bu 2020-ci ilə gələndə pandemiyanın cənubda yayılmasına görə, yəni o qədər təlatümə görə 2020-ci ildə Azərbaycan qazının nəhayət ki, demək, Avropa bazarına ayaq açması, bax, bu böyük-böyük demək, arzuların gerçəkləşməsidir. İndi gələk əsas məsələyə. Bu bizə nə verəcək? Bax, bu bizə nə verir? Biz 2007-ci ildən qaz ixracatçısına çevrildik. Yəni, Azərbaycan oldu qaz ixracatçısı. Ona can, mən nəyə görə qeyd elədim ki, 2000-ci ilin oktyabrında biz qaz ixracatçısıydıq. Və Rusiyadan qaz ixrac edirdik. Azərbaycan, bax, bu Şahdənizdən, bəzən insanlarda belə deyirlər ki, bu Şahdənizdən biz qazı niyə alırıq axı? Niyə oradan? Çünki Şahdəniz birdən hasil edilən qazın üçdə biri daxili bazara gəlir. Və heç kəsə sual vermir ki, artıq 2007-ci ilə Azərbaycanın daxili tələbatı 10 milyard kub metr idi. Daxildə dövlət neft şirkətinin balansında olan yataqları onlar qocalırdı, onların qaz verimliyi aşağı düşürdü və bütün bunlara rəğmən onu daxili bazardakı o balansı yaratmaq üçün idxal olmalıydı. Biz o idxalı əvəz etdik Şahdənizlə və ondan dəfələrlə ucuz qiymətə. Bu baxımdan da, bu baxımdan da o kurs ki vardı 0.78, o gözə görsənmirdi o zaman. Yəni, sanki insanlar üçün belə qətlik quruş idi də belə. Ancaq 2015-dən sonra, hansı ki, Azərbaycan manatı iki dəfə dəyərini yitirdi,
ondan sonra artıq hiss olunacaq dərəcədə oldu. Ancaq bir məsələni qeyd edeyim ki, Şahdənizdən biz həm öz daxili bazarımız üçün qaz götürdük, həm regional bazarda Gürcüstana və Türkiyəyə qaz satmağa başladıq. Ondan qazanc əldə etdik. Qazancımıza indi baxın, Şahdəniz bir layihəsi çərçivəsində əgər neft fondunun hesabatlarına istər 2013, 14, bax 15 baxsa 500 milyon dollarlıq bir gəlirin olduğunu görərdik. 400, 450, 500 çünki qiymətlərə görə dəyişirdi və sonuncu bu idi ki 2,6 milyard dollara qədər oradan gəlir əldə edilib. Ancaq bu real gəlir deyil. Nəyə görə? Çünki bu daxili bazar üçün alınan qaz ki var, o qazın pulu da çıxılır. Ondan sonra orada olan demək nəticə ki var, o göstərilir. İndi gələk Şahdəniz 2-yə. Şahdəniz 2 artıq əlavə bazar üçün 16 milyard kubmetr qazın ixracıdır. Və burada bu təbii ki müəyyən zaman keçəcək. O investisiyası hansı ki ora qoyulub, o sıfırlanandan sonra Azərbaycanın dövlətin payı 75% olacaq. Yəni dövlətin oradan qazancı, yerdə qalan şirkətlərin olacaq. Hansı ki o cümlədən də Azərbaycan Dövlət Neft Şirkəti var. Və biz əldə etdiyimiz o olacaq ki, biz böyük bazarlara çıxış əldə edirik. Böyük bazarlarda əlavə gəlirimiz olacaq. Biz ancaq qazdan, mən sırf qaz olaraq deyirəm ki, 2 milyard əlavə ən aşağı qiymətlərlə qazancımız olacaq. Ancaq bu yataqdan, qazdan əlavə kondensat da hasil edilir. Və bu kondensatın o da qiymətdən asılı olaraq 1 milyardda 1,5 milyard dollar arasında qiyməti gətirdiyi gəlir dəyişə bilər. Yəni, 2010-cu ildə biz neftin zirvə həddini keçdik. Bundan sonra bizim neftimiz azala-azala gedəcək. Nə zaman bitəcək? O bir kran deyil ki, belə çəkəsən, deyəsən ki, 40-da, 50-də, 55-də bu bitəcək. Yox, necə ki, o bulaq kimi nə vaxtsa olacaq. Ancaq bəllidir ki, gəlir o gəlir deyil. Biz vaxtı ilə 2011-ci ildə neftdən ancaq mənfəətimiz, dövlətin mənfəəti 19,4 milyard dollar olub. İndi ötən il 8 milyarddan ətrafındaydı, cari ildə onun iki dəfə az olacaq. Bu təlatümlərdən doğan bir məsələ idi. Ancaq ikinci bir məsələ budur ki, qazın hesabına biz artıq 10 illiklər boyu məhz enerji bazarımızı şahələndiririk. Biz yeni bir mənbədən stabil olaraq mənfəət əldə edirik ki, onun dəyərini qeyri-neft sektorundan gələn gəlirlərlə belə ölçmək olmayacaq. O, bizim iqtisadiyyatın ayağa durması üçün yeni bir tövbədir. İqtisadiyyatın gücləndirilməsi üçün məhz təbii ki, Şahdənizin çox böyük rolu var. Bir tərəfdən danışsam, bir tərəfdən oxuyuram və mənə indi maraqlı olan başqa bir məqam var ki, mən təbii ki, qiymətlər barədə danışmaq niyyətim belə yoxdur, düzünə qalsa. Mənim üçün maraqlı olan Avropa bazarında Azərbaycan qazının həcmi. Bəlli məsələdir ki, Avropa bazarında biz nə qədər çox çıxsaq, ölkə-ölkə hətta belə götürürəm, onda gəlirimiz bir o qədər çox ola bilər. Rəqiblərimiz var. Bu da aydın məsələdir. Və heç də zəif rəqiblər deyil, etraf eləmək lazımdır. Amma hər halda Yunanistana, Balqarstana və İtaliyaya artıq çıxa bilmişik. Bəli. 2000 artıq bugündən Balqarstan və Yunanistan Azərbaycan qazını alır. 2021-ci ildə bunun təqribən 50%-dən yuxarı, yəni o 10 milyardın 50%-dən yuxarı bu bazara, o cümlədən İtaliyaya gedəcək, 2022-ci ildə layihə gücünə çatacaq, yəni 10 milyarda. Və bundan sonra başlanacaq çox maraqlı bir dövr, danışıqlar, Cənub Qaz dəhlizinin genişləndirilməsi, o cümlədən Trans-Adriatik boru kəmərinin. Çünki Avropada Azərbaycan qazını almaq istəyən müştərilərin sayı
kifayət qədərdir. Yəni, bir vardı ki, bu layihə idi. Yəni, bir kağız idi, kağızın üstündə də ona belə baxırdılar. Və insanlar da fərqi yoxdur. Bu obyektdir, strateji bir obyektdir. İstər boru olsun, istər 16 mərtəbəli bir, necə deyək, novostroka, yeni tikili olsun. Bünövrədə qiymət ucuz olur və insan gözünlə gördükcə ki, o artıq 3-4 mərtəbə tikilib, onun bir başqa qiymət olur və o tam artıq bu qaranda onun başqa qiymətidir. İndi də bizim bax, bu kəmərə münasibət, Azərbaycana münasibət tamamilə o bünövrəsindən son mərtəbəsinəcən qurulmuş obyektiyə və onun sahibinə olan münasibət kimidir. Bu baxımdan Şərqi Avropa ölkələri, Şərqi Avropa ölkələrinin içərisində istər Rumuniya olsun, istər demək, Macaristan olsa və Adriatik dənizi boyunca yerləşən ölkələr, yəni keçmiş Yugoslaviya ölkələri hamısı bir ağızdan, belə deyim də, hətta memorandumları var, Azərbaycandan qaz almaq niyyətlərini ortaya qoyublar. Düzdür, həcmlər böyük deyil, ancaq yıxsan 5 milyarddan yuxarı çıxan bir həcm edir. Bu bizim üçün normal bir göstəricidir ki, artıq transadriatik boru kəmərinin genişləndirilməsi və yeni müştərilərlə danışıqların aparılıb və onun hansı zamanda baş verməsini demək, başa çatdıraq. İkinci bir tərəfdən baxaq, daim qeyd edilib ki, söhbət gedir mediyada, istər daxil olsun, istərsə də ətrafda qazı olan ölkələrdə Azərbaycana belə bir növ yanaqı baxıblar ki, 10 milyard qaz ixrac edəcəyinizdə burada nə var ki, Avropanın istehlakı 550 milyarddır, onun görün nə qədər idi, ancaq ümumi Avropanın, yəni ki, dünyanın ən böyük enerji istehlak bazarıdır. Onu ayrı-ayrı ölkələrlə bir tərəzinin gözünə qoymaq olmaz. Balqaristan daim 10 illiklər boyu Rusiyadan asılı olan, Rusiya qazından asılı olan bir ölkə olub. 3 milyard kubmetr qaz istehlakı var. İndi baxın, onun 3-də biri, 1 milyardını Azərbaycandan alacaq. Yunanistan da təqribən bu qədər qaz istehlak edir, ancaq onun çox böyük olmayan həcmlərlə LNG almaq, yəni maya qaz idxal etmək imkanı var. O öz pazarının 25%-nə qədərini Azərbaycan qazı hesabına şaxələndiriləcək və Avropanın 2005-ci ildə qazın şaxələndirilməsi ilə bağlı təkliflərini görün, bu ölkələr necə həyata keçirir. O cümlədən İtaliya bazarında 12%-ə qədər bizim çəkimiz olacaq. Və bu baxımdan enerji təhlükəsizliyi, hansı ki artıq qalxıb milli təhlükəsizlik səviyyəsinə qədər o ölkələrlə Azərbaycanın iqtisadi, siyasi, mədəni əlaqələrini biz bundan sonraki səviyyəsini təsəvvür edə bilərik. O cümlədən İtaliyanın həm bizim zəfər uğrumuzda, Qarabağda və ondan sonra Azərbaycanın ona adekvat münasibəti göstərdi ki, hər bir şey ilk növbədə kapitala bağlıdır. Kapital insanları, ticarət bağlayır, nəinki ayırır. Razıyam. Mən belə qulaq asanda başa düşdüm ki, növbəti illərdə bizi düzdür əla perspektivlər gözləyir. Əlbəttə ki, çünki qaz yataqlarımız, baxın, Abşeron var. Abşerondan sonra daxili bölgəsində Qarabağdan da demək, qaz çıxacaq. Sonra gəlir, ümiddə hazırda var, ancaq Babək kimi demək, perspektivli strukturumuz var. Azərbaycanın hələ bundan sonra indi BP Şəfa Qasimanda onu da ikinci Şahdəniz adlandırırlar. Azərbaycanın qaz perspektivləri 21-ci əsrin yaşıl enerjisinin, mən deyirdim ki, xəzinəsidir ki, o da bizdədir. Bu baxımdan bizim ticari etməyə, əlaqələr qurmağa, özümüzün dostlarını, tərəfdaşlarını artırmağa kifayət qədər imkanlarımız, potensialımız var. Mən minnətdaram. Gələn ilə uğurlarsa da. Çox sağ ol. Təşəkkür edirəm. Bax belə, həqiqətən də bu məsələlərin hamısına qulaq asanda başa düşürük ki, əslinə qalsa 2021-in, elə ayın, yanvarın birindən etibarən bizim çox gözəl perspektivlərimiz var.
Və mən tam əminəm ki, biz bu perspektivlərdən lazımi qaydada istifadə edə biləcəyik. Hər halda 2020 bunu hamımıza sübut elədi. Salamat qalın, əsas oldu.